reyhan diha bir de yazarım ruhumu reyhan alemin alemin derdine derman diha ağam alemin derdine derman diha ağam bu Hüseyin zikri şeref etti mene bu Hüseyin zikri şeref etti mene süd veren de anam öğretti mene süd veren de anam öğretti mene süd veren de anam öğretti mene ben cedayem mene sultandı ağam ben cedayem mene sultandı ağam alemin derdine dermandı ağam alemin derdine dermandı yazaram yazaram ruhime reyhandı ağam yazaram ruhime reyhandı ağam alemin derdine dermandı ağam alemin derdine dermandı demerem maksadime yetmemişem demerem maksadime yetmemişem vacibat emrini terk etmemişem vacibat emrini terk etmemişem ben ki ayrı kapıya gitmemişem ben ki ayrı kapıya gitmemişem ben cedayem mene sultandı ağam ben cedayem mene sultandı yazaram yazaram ruhime reyhandı ağam yazaram ruhime rey alemin alemin derdine derman alemin derdine yazaram bir de yazaram ruhime reyhandı ağam yazaram ruhume reyhandı ağam alemin derdine dermandı ağam ağamın başı çıxıb neyzələrə ağamın başı çıxıb neyzələrə ərmağan getdi hərəmzadələrə ərmağan getdi hərəmzadələrə ot vuranlar tökülüb heymələrə ot vuranlar tökülüb heymələrə Zeynəbin heyməsi tək yandı ağam Zeynəbin heyməsi tək yandı ağam yazaram ruhimə reyhandı ağam yazaram alemin alemin derdine dermandı ağam alemin derdine dermandı ağam Esselamu aleyke ya Amir al-Mu'minin Esselamu aleyke ya Ahi Resulallah Esselamu aleyke ya Kasimun Nari vel Cennet Esselamu aleyke ya Veliyallah السلام عليك يا أبا الحسن والحسين والأبا الفاس السلام عليك يا جامع الأزداد مولى علي جانم علي جانم أمير المؤمنين فروردگارا بو زیارتی بیزدن قبول الى آمین الله شاه ولایت علینین قبرین görənlərə görməyənlərə tezlikdən qismət elə آمین
Allah ürəyimizdə olan arzular, mətləblər, hacətlər müşkül qışa əlinin əlinə rəva elə. Parvərdigara nə tək özünün tamam balalarının ziyarətin bizlərə qəsd nəsib elə. Parvərdigara anda bir zəhranın gizlin olan qəbrinə bilinməyən qəbrinə Parvərdigara İmam-ı Zaman ağanın zuhurun təcil eləməklə anasının qəbrin İmam-ı Zaman ağanın əli ilə tamamı istəyənlərinə Allah qismət elə. Amin. Qəbul olunmuş ziyarət bu zəbbarlara tezliklə nəsib elə. İlahi, amin. Oxuyun ya qalsın olsun. Yallah Asim. Asim.